Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Meyxanacı Mehman Əhmədli həmkarı Elşən Xəzərin İranın casus şəbəkəsi ətrafında həyata keçirilən tədbirlər nəticəsində ötən gün saxlanılması məsələsinə aydınlıq gətirib. Biqaz Pravda Aza istinadən bildirir ki, bu barədə açıqlama verən Mehman Əhmədli deyib ki, Elşən Xəzər saxlanılmayıb. Bu dəqiqə özü ilə danışmışam. Nə İran, nə casus. Elşən vətənini sevən dindar oğlandır. İran niyə olur? Elşən normal həyatını yaşayır. Kim bunu yayıb Allah bilir. Meyxanacı qeyd edib.